Sovet tarixçiləri, Sovet tarixşünasları bunu coğrafiyə bağlayırlar. Əlbəttə ki, Azərbaycan xalqının min illər boyu dövlətçiliyi olub və bu dövlətçilik də dünya üçün örnək olub. Və son qurduğumuz 1918-ci ildə qurulan Azərbaycan Xalq Cümhuriyyəti də dünya üçün örnəkdir. Və bunun həm də coğrafi əsasları var. Bilirsiniz ki, Azərbaycanın rəngli bayrağı bir coğrafi əsaslarını formalaşdıran üç sivilizasiyanın, Şərq, Qərb və Türk sivilizasiyasının birləşdiyi bir coğrafiya olduğu bayrağımızda öz əksini tapır. Əlbəttə ki, Şərq coğrafiyasında yaşayan xalqlar Semit dünya görüşünə, mifoloji dünya görüşünə malik bir xalqlar olublar. Baxmayaraq ki, dünya xalqlarına, dünya sivilizasiyasına peyğəmbərlər bəxş ediblər. Amma hər halda onlar Qərb dünyasına böyük alimlər, böyük filosoflar bəxş edə biliblər. Qərb dünyasına gəldikdə isə materializm və maddi dünya görüşünün, maddi dünya baxışına əsaslanan Qərb dünyası böyük elmi-texniki tərəqqiyə nail olaraq Şərq dünyasını da üstələmişdir və böyük sənaye inqilabından sonra bütün təbii sərvətlərə sahiblənmişdir. Lakin Birinci Dünya Müharibəsi, İkinci Dünya Müharibəsi, Üçüncü Dünya Müharibəsi nəticəsində Avropa qitəsinin xəritəsi tamamilə dəyişmişdir. Türk dünyasına gəldikdə isə, Türk dünyası həm Şərq dünyasından və Qərb dünyasından ta qədimdir. Əlbəttə ki, Altay dağlarından Çin səddinə qədər böyük bir coğrafiyanı əhatə edir və əlbəttə ki, biz Dəmir Qapı Dərbənddən Kəngər körfəzinə qədər böyük bir coğrafiyanı, Fars körfəzinə qədər böyük coğrafiyanı əhatə eləmişik. Əlbəttə, mən düşünürəm ki, Azərbaycan xalqının Arazın o tayında olan Urmiya gölünün vurması da böyük qlobal mənada problemlərdən biridir. Bu məsələləri nədənsə ekoaktivistlər məsələləri qaldırmırlar. Ya bililəri yoxdur, ya onlara sərf eləmir. Ona görə mən deyirəm ki, Rusiya FSB-sinin ötürdüyü informasiyaları cəmiyyətə sırmaq lazım deyil. Ümumiyyətlə, gərək görmürəm. Və problemləri görüb də, problemləri sadəcə dilə gətirmək də problemləri həll etmək deyil. Problemlərin həlli yolu sadəcə elmdən keçir. Çox təəssüflər olsun ki, koronavirus pandemiyasına bağlı olaraq virtual şəkildə müəyyən elmi diskussiyalar, elmi toplantılar, konferanslar keçirilir. Amma mənim çox böyük arzum odur ki, Qarabağ zonası böyük ekoloji cənnətə, ekoloji turizminin inkişaf elədiyi bir məmləkətə çevirsin. Belə əziz dostlar, mən hər birinizə təşəkkür edirəm, çox vaxtınızı almaq istəmirəm. Atamız var olsun.